Azərbaycan radiosunu dinləyirsiniz. Hər həftənin bazar ertəsi 15:30-da Ana Radioda bərabərliyimiz davam edir. Danışan Anar Nəbidir Esbapuz proqramı. Xoş gördük, dəyərli Ayırboy və Dost TV izləyiciləri. Mənim hekayədə yenidən sizinlə görüşürük. Bugün sizi həmkarım Amidlə birgə çox maraqlı bir qəhrəmanla, qonaqla tanış etmək istəyirik. İstərdim Amid sizə təqdim etsin qonağımızı. Mən də salamlayıram əziz izləyicilərimizi. Həqiqətən biz mənim hekayəmdə bir-birindən fərqli, maraqlı, istedadlı dostlarımızı təqdim edirik və eyni zamanda burada həm uğur hekayəsindən tanış oluruq, həm onun həyat hekayəsindən tanış oluruq və bu da düşünürəm ki, bizim izləyicilərimiz üçün çox maraqlı olur. Və bugün də çox maraqlı və istedadlı bir qonağımız var verilişimizdə. Deməli, həm özü radio aparıcısıdır, həm eyni zamanda istedadlı idman jurnalisti kimi də çalışır. Anar Nəbi. Xoş gəlmisiniz Anar bəy. Təşəkkür edirəm. Xoş gördük Anar bəy. Çox xoş. Dəvətinizə görə minnətdaram. Maraqlı layihədir, önəmli layihədir, nümunəvi layihədir. Əgər bu layihədə sizin qarşınızda ola bilmişəmsə, deməli şanslıyam. Çünki hər zaman yaxşı yerlərdə olmaq, sahədə uğur qazanmaq, öndə olmaq arzum olub və bunun üçün də bütün bariyerləri aşmaq lazımdır. Aşa bilib sizlə birlikdə isə nə xoş o zaman. Təşəkkürlər dəvətinizə görə. Çox gözəl. Biz də təşəkkür edirik. Deyərdim ki, Anar bəy həm də idmanla radio sevgisini belə birləşdirib bir peşə qazanıb özünə həyatda. Doğru. Və təbii ki, bu peşədə də kifayət qədər uğur əldə edib. Biz verilişdən öncə bir qədər onun peşə həyatı ilə bağlı söhbət etdik, amma mənim üçün həm də təbii ki, bizi izləyənlər üçün də maraqlı olar ki, Anar bəy bu sahəyə, radio sahəsinə necə oldu, gəldi və ümumiyyətlə radioya gələrkən bunu bacarmazsan sözlərini eşitmisinizmi? O qədər eşitmişəm, o qədər o qapılar üzümə bağlanıb, o qədər sən çox yaxşı danışırsan, diksiya, səs, intellektual və s. və ilaxır, hər şey yaxşı. Amma nəticə sizin filan bir probleminiz var. Mən heç ümumiyyətlə onu dilimə gətirmirəm, çünki mənim üçün o problem deyil. Və sizi işə götürə bilmərik. Bağlı qapılar arxasında qalmışam. O qədər ürəkdənmi deyim, beyinnənmi deyim, təfəkkürdənmi deyim, ruhdanmı deyim sındırılmışam, amma bu mənim üçün heç vaxt nəticə olaraq nə qorxutmayıb, nə hürkütməyib. Əksinə, o qapılar üzümə bağlı olduqca daha da mübarizliyim, hiddətim, amalım, arzum, məqsədim ki, qeybi yox. Və Allahımdan çox razıyam. Hər şey insanın özündən başlayır, özündən bitir. Əgər sən uğura gedən yolda bugün sizin önünüzdə mənim hekayəm layihəsinin özəlliyi ilə olmaq istəyirsənsə, fərqi yoxdur, radio, müxtəlif sahələr. O zaman hər şey özündən başlayacaq, özündən bitəcək. Yetər ki, sınma, təslim olma. Həyat gözəldir, baxır kimlərin gözlərində. Çox gözəl vurğulayırsınız, həqiqətən Anar bəy. Mən düşünürəm ki, yəni belə bu şəkildə yanaşmaq həyatda baş verənlərə insanı həqiqətən uğura aparar. Çünki yanaşma ən önəmli məsələdir. Bir əlilliyi olan şəxsin həyatında, hətta əlilliyi olmayan şəxsin həyatında belə yanaşma, təsəvvür, təfəkkür önəmli bir məsələdir. Mən istəyərdim biraz önə qayıdaq. Yəni bizi izləyən izləyicilərimiz üçün də maraqlı olur ki, verilişimizdə həmişə biz həssas təbəqədən olan, əlilliyi olan dostlarımızı təqdim edirik, onların uğurlarını. Anar bəyin həyatında nə baş verib? Yəni nə olub ki, dünyanı qəlb gözü ilə görür Anar bəy? Anadan gəlmə göz problemi olub, zəiflik olub. Sonra 2009-da tam tutulma oldu və bu mənə çox çətin oldu. Çünki öncə azmaz görüb, sonra o işdən də məhrum qalmaq və yaxud da 2009-cu ilə kimi, 15 yaşa kimi müəyyən şəxslərin simasını görüb, ayağının altını görüb, hər halda ən azı bir mağazaya belə özünü tək gedib gəlmə imkanının olduğu halda, sonra bunlardan da məhrum olub. Artıq bir növ sil başdan eləmək, sıfırdan yenə özünü həyata qaytarmaq, adaptasiya olmaq çox çətindir. İnsanın həm sinirləri də artıq sıradan çıxır, əsəblərin tarıma çəkilir. Amma yenə də hər şey bayaq vurğuladığıma gəlir, çıxır.
İnsan nə edirsə öz-özünə eləyir. Ruhdan düşsən, təslim olsan, üzülsən, yeyim, yatım, Bəli. valideynin əlinə baxsan, qardaş, bacı, ailə hamısının Allah canını sağ eləsin. Amma yenə də insan öz-özünə günahlanmalıdır, öz-özünü düşünməlidir. Öz-özünün ayaq üstə olması üçün və bütün uğur yolunu startını vermək üçün nə lazımdırsa eləməlidir? Özün. Sən özünə istəməyəndən sonra, dəyər verməyəndən sonra, günahlanmayandan sonra kənar səndən artıq nə edə bilməz. Çünki birinci sən özün eləməlisən. Bəli. Bunu bacarmalısan. Nə olsun? Vallahi billahi çox dedilər mənə. Səni kimdir götürən? Səni götürüncə gedər bir sağlamı götürər. Reallıq var da. Mən həyatda həmişə reallıqları sevən olmuşam. Amma bugün Allahımdan o qədər razıyam. Çünki deyir səndən hərəkət, məndən bərəkət. Bu sadəcə şablon bir cümlələr deyil. Mən həmişə şablon cümlələrdən, standart yanaşmadan qaçan olmuşam. Yəni heç cümlələrim də onu göstərməsin. Amma yenə də vurğulayıram ki, mən özəlliklə valideynlərə özümü tuturam. Siz inanın, övladınıza dəstək olun, övladınızın ürəyinin səsini eşidin, həyan olun. Bugün ancaq özümü tərifləyib özümdən danışmaq istəmirəm. Sadəcə olaraq vurğulayıram ki, övladlarınıza inanın. Aparıcı olmaq istəyir, radioda işləmək istəyir və yaxud da nə bilim musiqi alətində çalışmaq istəyir, musiqiçi olmaq istəyir, fərqi yoxdur. Sağlamlıq imkanı məhduddur, hansısa bir sahədə özünü görür. Sən ona dəstək ol, sən ona inan. Onun nə qəlbini sındırma, nə ürəyini sındırma, nə yolunu bağlama. Bir də çevrədən də çox şey asılıdır. Bugün əlillərin cəmiyyət inteqrasiyası deyirik və bu çox vacibdir. Bugün Cənab Prezident tərəfindən özəl və dövlət idarələrində əlillərin kvotası var ki, və bu əlillər işlə təmin olunmalıdır. Və olunur da şükür Allah. Mən bugün müəyyən qurumlarda gedirəm, əlillərin çalışdığını görürəm və bu məni çox sevindirir. Və sonsuz təşəkkürlər bizim qalib Ali Baş Komandanımıza, hər zaman həssas təbəqəyə önəm verən First Lady'mizə təşəkkürlər. Və bugün əlil artıq mənə elə gəlir ki, o deyil. Yəni bugün mənə əliləm deyib özünü geri ata bilməzsən. Bugün bütün imkanlar var. Mən bugün bu məkana da gəldim və burada da mənə çox inkluziv mərkəzinlə bağlı çox yaxşı fikirlər eşitdim. Yəni bugün sənin əlində bir işin varsa, savadın varsa, peşən varsa, hansısa bir sahəyə marağın varsa, üzərində çalışmalısan ki, neysə dalca gedə biləsən. Yəni halva deməklə ağız şirin olmayacaq. Sən çalışmalısan, əziyyət çəkməlisən. Əlil özəlliklə Ahmet bəy, Gülnar xanım sağlam insanın çiynində bir qat yükdürsə, 2 qat yükdürsə, əlinin üzərində 5 qatdır, 10 qatdır. Və ona hünər lazım, cəsarət lazım, inam lazım ki, o yükün öhdəsindən gələsən, o ağırlığın öhdəsindən gələsən. Ona görə də həm deyin, gülün, həyata gözəl gözlərlə baxın, negativdən uzaq, pozitiv köklər, düşüncə, yanaşma, bədbin insanları özünüzdən uzaq edin. Mən bunu həmişə demişəm. Düzdür. Mən düşünürəm ki, qarşımızda əsl radio aparıcısı əyləşib. Çünki o danışdıqca mən dinləyirəm və cümlələri, sözləri həqiqətən də çox gözəl şəkildə ard-arda düzüb, yəni özünü, öz fikirlərini bildirə bilir. Çox təşəkkür ederim. Amma mən çox danışıb sizə imkan yaratmıram. Bizə xoş dərsində sizin çox maraqlı söhbətiniz var. Anar bəy, deyə bilərikmi ki, radio, ümumiyyətlə radio sənəti, radio görmə məhdudiyyətli insanlar üçün daha əlçatandır, yoxsa burada da görünməyən maneələr var? İstər televiziya olsun, istər radio olsun, mən düşünürəm ki, əlil olan şəxslər, sağlamlıq imkanı məhdud olan şəxslər üçün hər hansı bir problem yoxdur və radio mənim üçün başqa bir dünyadır. Mən radionun aşiqiyəm, vurğunuyam. Mən sizə bir söz deyim, bəlkə qəribə səslənəcək. Tək sevgini Leyli Mənzunun üzərində, eşq üzərində, o iki tərəfin qarşılıqlı sevgisi üzərində mən görmürəm. Mən işimin də aşiqiyəm, mən işimin də vurğunuyam, sevdalısıyam. Mən radio ilə nəfəs alıram. Mənim üçün radio başqa bir dünyadır. Xoşbəxt o insandır ki, evdən çıxıb gedəndə işə qaça-qaça, uça-uça, sevinə-sevinə, həvəslə, enerji ilə. Mən söyləyəm, bu enerjidən hardan gəlir deyirəm işimdən. Çünki mən sevdiyim işdə çalışıram. Elə olub ki, mən aylarla internet radiosunda çalışmışam, bir qəpik almamışam. Amma işimi sevmişəm.
Mən üçün məncə problem yoxdur və əsas odur ki, yaradan insana ağıl verib, bacarıq verib, təfəkkür verib, düşüncə verib, imkanlar verib, istedad verib və bir balaca da şans burada çox önəmlidir ki, sənin qarşına da çox yaxşı insanlar çıxıb və mən özəlliklə sizin yayın vasitəsilə çox dəyərli Rövşən müəllimə sonsuz minnətdarlığımı bildirirəm və bugün bizim televiziyalarda sağlamlıq imkanı məhdud şəxslərin çalışdığını görəndə çox sevinirəm ki, rəhbərlər tərəfindən onlara imkanlar yaradılır və çox minnətdaram Rövşən müəllimə. Hər halda Azərbaycan radiosunda çalışmaq çox böyük xoşbəxtlikdir, çünki orada çox yaxşı bilirsiniz ki, zamanında nə diktorlar çalışıb və hal-hazırda da çox dəyərli diktorlar var. 100 ilin radiosunun bir parçası olmaqdan böyük bir bəxtiyarlıq duyuram. Bəli. Anar bəy, çox yaxşı bir nüansa toxundunuz. Sizi dəstəkləyən insanlar peşənizdə, iş həyatınızda, karyeranızda. Təbii ki, bu çox önəmli faktordur. İnsanın uğur qazanması üçün bəli, daxili bir gücü, motivasiyası, həyat eşqi olmalıdır. Bu ən əsasıdır. Doğru. Amma cəmiyyətin də təbii ki, müəyyən fiziki məhdudiyyəti olan, görmə məhdudiyyəti olan, əlilliyi olan insanlara dəstəyi isə bu 2 qat uğur qazanmağın formulasıdır, belə deyək. Cəmiyyətin sizə münasibəti necədir hal-hazırda? Razısınızmı ümumiyyətlə əlilliyi olan insanlara, görmə məhdudiyyəti olan insanlara olan cəmiyyətin münasibətindən? Münasibət deyəndə yanaşmadan təbii ki, gedir söhbət. Burada mərhəmət də ola bilər və yaxud da başqa nüanslardan söhbət gedir. Fərdi olaraq yanaşsaq insanın özündən bir çox şey yazır. Sən özünü necə göstərəcəksən, qələmə verəcəksən, o cürdə sənə yanaşma olacaq. Sən özünü yazıq vidində göstərəcəksənsə, masum vidində göstərəcəksənsə, mənə acısınlar, mənim başıma tumar çəksinlər, onu eləmə, bunu eləmə. Yox. İnsan daha sərt, daha prinsipial və mənə o gözlə baxmayın. Mən bəlkə də bu cümləm demək biraz düzgün çıxmır. Amid bəy uzun illərdir tanıyıram və mən bu yayına dəvət alanda sevə-sevə gəldim. Amma bəzən bir çox televiziyalarda məni dəvət edirlər, mən getmirəm. Bilirsiniz niyə getmirəm? Bu təkəbbürlükdən qaynaqlanmır. Danışırsan, fona bir ağlamalı musiqi qoyur, sənə belə yazıq verir. Niyə yazıq olur? Nəyə görə yazıqdır? Mən sizə bir söz deyim, bu sadəcə dediyim, yenə deyirəm, şablon səslənməsin. İnsan lap əlil olsa da belə, hər hansısa bir ağır xəstəliyi olsa da belə Allah uzaq eləsin. İnsanın ən böyük dəstəyi, ən böyük yardımı yaradandır. Açıq söyləyirəm. Valideyndən də, ailəndən də, doğmalarından da verilən dəstəkdən önəmlisi yaradandır. Məni yaradanım belə məqsədə uyğun bilib, bu şəkildə yaradıb. Deməli, nə isə bilir, hansısa bir onun doğrunu bilən odur. Hər şeyi tarazlayan odur. Mən kiməm, nə çarəyəm. Amma mənə heç vaxt darda qoymaz. Məni heç vaxt pis vəziyyətdə qoymaz, sıxıntıda qoymaz. Dərdi verən Allah dərmanını da verər. Amma düz bu heç bir dərd deyil. Sadəcə olaraq həyat işığını görmürsən və salam. Amma sənin ürəyin, sənin mərhəmətin, sənin vicdanın, təfəkkürün, intellektual səviyyən, bacarığın, Allah qorxun, Allah sevgisi, ətrafı sevməyə, həyatı sevməyə, cəmiyyəti sevməyə, insanlara faydalı olmaq. Bilirsiniz, bunun özü ən böyük mükafatdır, bunun özü ən böyük varlıqdır. Əgər insan gülə bilirsə, ağlaya bilirsə, insan düşünə bilirsə, insana hörmət qoyurlarsa, hörmət edə bilirsənsə, ümumiyyətlə buradasansa, iynə ucu qədər də olsun, nə isə edə bilirsənsə, bunun özü böyük bir xoşbəxtlikdir. Və mən düşünürəm ki, əgər insan özünü necə göstərəcəksə, o cürdə qiymət verəcəklər. Bəli, çünki belə deyim Anar bəy, sizi bir yeniyetmə, azyaşlı bir görmə məhdudiyyəti olan bir oğlan uşağı, bir balaca bir qız da izləyə bilər və sizdən nə qədər görün nümunə götürə bilər, nə qədər motivasiya ala bilər ki, mən də gələcəkdə Anarın etdiyi şeyləri edə bilərəm, bacardığını bacararam. Çox doğru əslində vurğuladınız. Alqışlayıram sizi bu düşüncələrdə görə. Həqiqətən çox gözəldir və mən də bir mövzuya da toxunmaq istəyərəm. Bax, dediyiniz kimi, bugün cəmiyyətimizdə də bu fikir formalaşır artıq get-gedə. O da nədən yaranır? Sizin vurğuladığınız kimi. Baxın, bugün Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən görülən işlər, tədbirlər, keçirilən layihələr, bu cür dövlətimiz tərəfindən dəstəklənən mərkəzlər və burada əlilliyi olan şəxslərin uğurlarını təqdim etmək və eyni zamanda ölkədə Dost TV fəaliyyət göstərir və eyni zamanda ARB televiziyasında bizim bu yayımlanan Mənim Hekayəm verilişi də məhz elə
buna görə də biz çalışırıq ki, əlilliyi olan dostumuzu, hər bir dostumuzu biz onun uğuru ilə təqdim eləyək. Və bir də istəyərdim bir sualım da olardı. Anar bəy, bax bu sıxıntılardan keçəcək bir dövr olur da insanda. Ki dediniz ki, biraz toparlandığım dövr. Ən çox kimlərin dəstəyi oldu ətrafınızda? Öz insanın şəxsi özüm olur, yoxsa ətrafının mı, valideyni mi dəstəyi olur ki, bax bu həyata birdən-birə artıq belə deyək də göz əzası ağır bir mövzudur. İnsan gözünü itirir və qəlb gözü ilə görməyə başlayır. Birinci növbədə insanın özü. Valideyn sənə dəstək olacaq. Amma günün sonu bilirsiniz, mən ümumiyyətlə sentimental insan olsam da sentimental nöqtələrə toxunmağı sevmirəm, amma bir acı reallıq da var. Allah bütün valideynlərə can sağlığı versin, dünyasını dəyişənlərə rəhmət. Amma günün sonunda ki, gəlirsən öz yatağına, başını qoyursan balışa, valideyn olmur ki böyründə, özün olursan, bir Allahın olur. Artıq söhbət edirsən. Mən neyniyim? Görürdüm, görmürsən. Sağlamlığım var idi, artıq yoxdur. Hər şey sil başdan, sıfırdan. Mən bunu bacararam, eləyə bilərəm, əlimdən gələcək. O insan xoşbəxt insandır ki, yıxılır, durur üstünü, başını belə təmizləyir, yoluna davam edir. Vay o gündən ki, sən yıxıldın, səni heç kim qaldırmayacaq. Özün özü də qaldırmasan ayağa, üstü başını təmizləməsən, yoluna davam etməsən. Qoy ayağına daş dəysin, qoy başına daş dəysin, qoy yolunda çəpər olsun, aş, o bariyerləri yığ, sök. Bunun üçün sənə Allah güc verəcək, qüvvət verəcək. Sınağı yaradan hər bir insana göndərmir. Və mən düşünürəm ki, hər şey eyni xətt üzərində davam eləsə, həyat onda maraqlı olmaz. Ancaq di, gül, ha, ha, hi, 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 di, gül, ha, ha. Nə olacaq, sonra nə olur? İnsan bir bazı çətin örgəş. Bunu demək üçün özümü təsəlli vermirəm. Heç vaxt təsəlliləri, təskinlikləri sevməmişəm. Amma reallıq var. O reallıq da budur və mən düşünürəm ki, birinci növbədə insanın yenə özü. Özün özünə inanmalısan və təbii ki, valideyn. Yəni sualımızın da cavabı elə bu oldu ki, insan ətrafdan gözləmədən özünü cəmiyyətə doğru şəkildə təqdim etməlidir. 100%. Sən özünü təqdim elə. Bilirsiniz necədir? Bir gözdən əlil insan, mən düşünürəm ki, eyni zamanda bir senarist. Bəlkə də qəribə səslənəcək. Biz niyə senaristdir? Sən senarini yazırsan, kinonu təqdim edirsən, düzdürmü? Kinodur, serialdır, bilmirəm. Sənin senarin maraqlı olsa, səni hamı izləyəcək, hamı səni ön plana çəkəcək, hamı səni qiymətləndirəcək. Sənin senarin maraqlı olmasa, sən 2 bölümdən sonra, 1 bölümdən sonra sənə baxmayacaqlar. Gözdən əlildə eyni zamanda bir senarist olmalıdır. Özü cızmalıdır, həm senarist olmalıdır, həm rəssam olmalıdır. Bilirsiniz, yəni burada çox faktorlar var. Sən özünü necə qələmə versən, bir yazar olmalıdır eyni zamanda ki, sənin bir sözlə də səni oxusunlar, səni oxusunlasınlar, səni mənimsəsinlər, səni kəşf eləsinlər. Sən bugün özünü kəşf eləyə bilmirsənsə, heç kim səni kəşf eləyə bilməyəcək. Sənin içindəkini sən özün çölə çıxarda bilməyəndən sonra nə Amidi, nə Günları, nə Əlisi vəzi səni çıxır, kəşf edib, sən özünü göstərə bilmirsən. Kənar sənə neynəsin? Bəli. Və Anar bəy bugün özünü həm kəşf eləyə bilib, həm cəmiyyətə bir töhfə verə bilir. Anar bəy, keçək bu ikinci məsələyə, sizin radioda çalışmağınız. Bəli. Çox gözəl vurğuluyursunuz. Həqiqətən işə necə sevgi ilə, necə istəklə gedirsiniz. Bax, hər gün işə gedib gəlirsiniz, düzdür? Gedirəm. Azərbaycan radiosunda uzun illərdir apardığım idman layihəsini aparıram. Qonşu radioda 8 il çalışmışam və 2021-ci ildən də ana radiodayam. İşimdən çox razıyam, kollektivdən çox razıyam. Hər şey çox gözəldir və mən özəlliklə canlı yayımları da bir başqa sevirəm. Canlı yayımda insanlarla ünsiyyətdə olmaq, danışmaq, qonaqlar, hər bir şeydə yeri gəlmişkən özüm eləyirəm. Bax, maraqlıdır. Məsələn, siz, proses maraqlıdır ki, siz getdiniz işə və proqramın adı nədir və nə mövzu üzərində qurulur, maraqlıdır. Bəlkə sizi belə deyək, radioda izləyənlər olub səsini, amma görməyib, indi görə bilərlər ki, o anardır. Bəli. Verilişi özüm hazırlayıram, layihə rəhbəri özüməm. Mövzuları özüm, xəbərləri özüm. Özüm deməklə sanki biraz təkəbbürü çıxdı, amma gerçəklikləri deyim. Qonaqları özüm dəvət edirəm. Mövzuları, xəbərləri, yarışlar da belə bizdə olur. Hamısını özüm eləyirəm və yorulmuram. Mən bizim çox dəyərli rəhbərimizə bir söz söylədim. Dedim ki,
inanın səmimiyyətimi, bəlkə də kənardan biraz inandırıcı görünmür. Mənə məsəl üçün söyləsələr ki, səhər 6-da gələcəksən, axşam 12-də gedəcəksən. Radioda olacaqsan, işdə olacaqsan, işlə bağlı. Mən belə demərəm. Çünki mən işimi sevirəm, vurğunuyam, aşiqəm. Amma radiodan çıxanda, çölə çıxanda, artıq gedəndə, o sudan çıxmış balıq kimi özümü hiss edirəm. Ona görə də hamıya işini sevməyini arzulayıram. İş çox gözəldir və bugün özəlliklə bir sağlamlıq imkanı məhdud şəxsin işləməməsi, evdə oturması çox sıxıcı və boğucu olar. Bunun üçün çox yaxşı imkanlar var və bu imkanlardan da sağlamlıq imkanı məhdud şəxslər yararlanmalıdır. Mən özəlliklə məndə olan məlumata görə tibb kollecində ildə 20 yer ayrılır ki, orada gözdən əlillər ora daxil olsun, var ona bitirsin və özəl dövlət xəstəxanalarında onları təmin edirlər işlə. Musiqi məktəblərində məndə olan məlumat, özəl və dövlət idarələrində, asan xidmət də başda olmaqla digər qurumlarda çalışırlar və bu məni çox sevindirir. Bugün yenə də söyləyirəm, əlillərin cəmiyyət inteqrasiyası çox vacibdir. Özünü göstər, qabındakını sərgilə, bacarığını göstər və səni işlə təmin eləsinlər. Və mən düşünürəm ki, bugün çətindir, amma bir o qədər də xoşbəxtlikdir ki, sən o çətinliklərin üstündən aşa bilirsən. Biz də təşəkkür edirik buradan elə sizin rəhbərliyinizə həqiqətən. Həm belə bir təşəbbüs olaraq da sizi bizim verilişdə görmək ümidi ilə və bizə təklif olaraq da bu deyilməsi də bizə bir xoş təsir bağışladı ki, belə deyək də bir kadr olaraq çalışan bir əməkdaşın belə bir uğur hekayəsini bizim verilişdə görməyi ümid edib və doğrudan da təşəkkür edirəm buradan da. Bu çox yaxşı təşəbbüsdür əslində bir rəhbər şəxs üçün. Görmə məhdudiyyəti olan əməkdaşını önə çıxarması, cəmiyyətə təqdim etməsi və üstəlik bununla bir fəxr etməsi bu inklüziv cəmiyyətin əslində ən yaxşı nümunələrindən biridir. Mən də çox təşəkkür edirəm. Sağ olsunlar, var olsunlar. Anar bəy, bayaq radioya gəlişinizlə bağlı, hətta uşaqlıqdan radioya olan sevginizdən danışdınız. Çox maraqlı bir xatirə də bu barədə hətta danışdınız. Mənə çox maraqlı gəldi. İstərdim bunu həm də bizim izləyənlərlə də bölüşəsiniz. Şahmata elə təsadüfi deyil əslində bizim hal-hazırda şahmat lövhəsi ilə yanaşı oturmağımız sizin şahmatla bağlı, həm də radio ilə bağlı bir qarışıq bir hekayəniz var. İstərdim bunu bölüşəsiniz. Radionu sevmişəm. Şahmatı hobbi kimi baxmışam. Həvəskar olaraq. Amma mən nə bilim ki, bu həvəskar şahmat məni artıq bir peşəkar şahmatçıya gətirib çıxarır. Həm də artıq uşaq ağlıdır. Get bütün oyunları buldunuz, deyən ki, mən şahmatçı olmayacağam da, mən radio sevirəm. Amma mən nə bilim ki, bu həvəskarlıq artıq məni aparacaq xarici ölkəyə və mən yarışacağam, hətta ikinci dərəcəyə kimi qalxacağam. Amma bəlli problemi olandan sonra mən şahmatı buraxdım. Amma bəlkə də şahmatı buraxmasaydım, gözlərim belə olmasaydı, bəlkə də bugün sizin yanınızda, önünüzdə bu dəfə bir radio parçası kimi oturmayacaqdım, əminəm. Yəni ki, bəlkə bir şahmatçı kimi oturacaqdım. Amma onda da bu qədər bəlkə də enerji olmayacaqdı məndə, bu qədər coşqu olmayacaqdı məndə. Hər həftənin bazar ertəsi 15:30-da ana radiomuzda, Azərbaycan radiosunda yayımlanır. 5 ildə Azərbaycan radiosunda var bu layihə, davam edir. Ümumilikdə 2014-cü ilin 22 dekabrından bu proqram var. Proqramınızın adı? Sport Plus proqramı, idman proqramı və mən özəlliklə fürsətdən istifadə edib Ayrı TV-yə, Dost TV-yə, bizim dostlarımıza, sizə Amid bəy çox əziyyət çəkirsiniz. Gülnar xanım, çox minnətdaram və bugün bu kürsüdə olmaq istəyən olanlar çoxdur. Bu layihənin anlamını, məramını bu layihənin insanlar anlamalı və buradan verilən mesajlar çox vacibdir, çox önəmlidir. Bugün əlillər üçün çox yaxşı imkanlar var. Hər zaman vurğulayırıq qaziləri və şəhid ailələrinə cənab prezident tərəfindən mənzillər təqdim olur və Azərbaycan Respublikasının prezidenti İlham Əliyev tərəfindən gözdən əlilli şəxslər də o kateqoriyaya daxil edilib və bu da cənab prezidentin gözdən əlillərə də həssas təbəqəyə olan gözdən əlillərdə, o kateqoriyada olan gözdən əlillərdə göstərdiyi diqqət və qayğının göstəricisidir. Onların sosial şəraitlərinin yaxşılaşdırılması üçün və mən buna görə də bir daha təşəkkürümü bildirirəm. Mən fəxr edirəm qalib ölkənin qalib vətəndaşı olmaqdan və sizə də sonsuz minnətdarım. Təşəkkür edirik Anar bəy. Minnətdarıq. Həqiqətən sizin kimi həyat eşqi böyük olan, həyata bu qədər nikbin, pozitiv baxan
insanların bu dünyada, bu cəmiyyətdə çox ehtiyacı var. Çox təşəkkür. Var olun, işlərinizdə də, şəxsi həyatınızda da sizə davamlı Minnətdaram. uğurlar arzu Bol-bol edirik. Sağ olun, uğurlar var arzu olun. edirik və düşünürəm ki, bizi izləyən izləyicilərimiz də Bəli. artıq həmən o səsin sahibini görmüş oldular. Beləcə əziz izləyicilərimiz, həmkarım Gülnar xanımla birlikdə çox maraqlı qonağımızı sizə təqdim etmiş olduq. Təşəkkür edirəm qonağımıza və sağ olun, gələn görüşlərədək. Sağ olun, dəyərli izləyicilər. Gələn görüşlərədək.